Haqqın səsi azadlığın bərqərar olma səbəbi şəhid, səcdəsi torpağa, vətənə olan şəhid. O vətən ki, adı Azərbaycan, torpağının mayası isə şəhid qanıdır. Hələ o torpaq düşmənin göz dikəcəyi illərlə, xülyasıyla yaşayacağı dəyərdədirsə, o zaman yolunda candan keçəcək oğulların sayı hesabı olmur. Bu səhərimiz yenə şəhid xəbərləri ilə bəllidir ki, açıldı. Natiq Əliyev də o canlardan biridir. Ölümü ilə ölümsüzlüyə ucalan can. Azərbaycanın son hecası, vətənin Qarabağ sevdası. Ermənistan dövlət sərhədində törətdiyi təxribatla əlaqədar gedən döyüşlərdə şəhid olan hərbiçi 32 yaşlı Natiq Əliyevlə vida mərasimi keçirilib. Şəhidin cənazəsi Gəncədə yaşadığı evə gətirilib. 4-də bir danışmışam, 5-in yarısı bir danışdım. Dedim, ay atam nədir, mən də Bakıya gedirəm. Dedi, ay mama geti yaxşı yox. Hədə dedim, qadan qalım, deyirlər vəz. Dedi, ay mama iştat yoxdur, arxeyin ol. Arxeyin geç gəl. Apreldə dolub, 44 gün müharibədə dolub, toğana dolub. Bəzzacı, Murov deyim, Murov dağında, Murov dağında, var, fəxri fərman da veriblər, medal da veriblər. Evladı qaldım, ondan yadigər özü qoydu, ad Zeynəb balası qaldı, bir yaş, 5 aylıq. Vida mərasimində ictimaiyyət nümayəndələri, hərbçilər iştirak ediblər. Yaylım atəşindən sonra Natiq Əliyevin nəşi Gəncə Şəhidlər Xiyabanında torpağa tapışırılıb. Şəhidin tabutunun büründüyü 3 rəngli Azərbaycan bayrağı qəhrəmanın atasına verilib. Allah cəmi şəhidlərə rəhmət eləsin. Mənim də balam şəhiddir, Allah rəhmət eləsin cəmi şəhidlərə. 16 apreldə də Kəlbəcər döyüşlərində indi də ki şəhid oldu, Allah rəhmət eləsin cəmi şəhidlərə. Mən qardaşımla fəxr edirəm, mən qurur edirəm. Yeni zənnət olsun bütün şəhidlərimiz. Allah hamısına qəndə-qəndə rəhmət edəsin. Axırıncı səfət dünənləri saat 10:54-də. Dedə heç nəyim yoxdur, hər şey yaxşıdır. Axşam tərəfidə, sonra xalam qızlarınızla danışdı, axşamla mamamıcınla danışdı. Saat 6-dan sonra nə oldu, sonunda oldu qardaş. Müddətdən artıq həqiqə hərbi xidmət qulluqçusu, kiçik çavuş Natiq Əliyevin yaş yarımlıq bir qızı vətənə yadigar qalıb. Vali Anaroğlu, Elgün İsoğlu, Rüfət Vaqifoğlu, Gəncə. Biz dünyanın bəlkə də ilk millətiyik, bəlkə də bilmək olmaz yeganə millətiyik ki, bizim üçün vətən bütün dəyərlərdən alidir, bütün dəyərlərdən üstündür. Amma insanı dəyərindən vurmaq, heysiyyatından yaralamaqdan da şərəfsiz daha betər hansı əməl ola bilər ki, biz bunu qarşı tərəfdən, daha doğrusu düşmən tərəfindən illərlə görmüşük və görməkdə təəssüflər olsun ki, davam edirik. Və bunun bir dayan-dur nöqtəsi olmalıydı. O dayan-dur nöqtəsini bizim igidlərimiz göstərdilər cəbhədə, göstərməkdə də davam etdilər. Və bugün vətən üçün can verən hər igid əslində Azərbaycanı daha da canlandırır, Azərbaycanın canını daha da qüvvətləndirir. Allah bütün şəhidlərimizə rəhmət etsin, onların hər birinin ruhu önündə baş əyirik.